Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Ах, здравствуйте. Как дела? Все хорошо. А как вы, бля? Всё, мен. Ай, yox, yox, dəzə düşdüm mən. Akula 20-ni. A, dediyim yerdə qalmışıq. Bax, yadındadır şəhər var idi bunun içində. Ha, əla da. A, bizim rafta bax, superdi. Babaş, davay salamlama. Aleykum salamlama. Salam dostlar, necəsiniz? Biz öz yerimizdəyik, raft öz yerindədir, şəhər öz yerindədir. Ümid edirik sizin keyfiniz də öz yerindədir. Qaldığımız yerdən davam ki. 2020-ci ilin dekabrında qaldığımız yerdən davam edirik. Çünki oyunun raftın davamı hələ indi çıxır. İndi də ay da raft niyə batır? Ay yox, batmır. Gəl məni al. Uyda, öldürsən də gəlmərəm yora. Biz hardayam? Hardan bildin hardayam? Binaların arasında? Həpəsində bilə. Oha, sən oradan çıxmışdın da yəqin. Ay yox, gəl. Şəhərin içində deyəsən? Yox dedim. Ay, yerindəsən, başa düşdüm. Gözlə. Mən bilsəm nə kəşf eləməyə çalışıram. Nəyimiz hardaydı? Hə, bu mənim məşhur sumka. Oh. Əgəl mənə tam soram nəyi təş edərsə. Hə də gəmini tərpətmə. Oh, nə ayırmışam hala burada plankları doldurmuşam. Mama. Oh, lah, yox Elena. Adam tapdım burada. Kim? Canlı adam, yaşayan adam, Elena. Nə? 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 Deyən ala, rolu tapamıram, rol hardadır? Qaqa, blueprint götürmək deyir, amma mən götürəmirəm, niyə? Gözdə, dayan. Burad, nə baş verir, ala, deyən. Abi, gəlib kəşf elədiyimiz vışqanın içində adam tapdım, əmi canı. Elena. Danış deyir, prosto məndə nəsə danışamıram, eyni basıram, bilmirəm, səndən uzaqdayım deyədin, nədir? Blueprint götürəmirəm, danışamıram. Ala, deyən, Ay bülə, acdım. Acdım, bax acdım. Sən el acdım. Ay, kura qurmağa çalışıram gözdə. Rol, ala unutmuşam o nətər idarə edirlər bak şey buranı. Ay, şeyə açırsan, anchor-ı qaldırırsan. Anchor-ı qaldırdım. Sonra da sürürsən, nə qardaş? Bir də lüləyin deyirəm, yelkəni indirirsən. Dəyən, yelkəni bildim. Ala, deyən, knopka haradaydı burada bunları xoda salmaq üçün? Hədi, gəlin, gəldirin mənə burada Elena ilə baş-başa qalmışıq, ya da gəlib götürmə bura. Yəni? Pis xala deyil. Ya da gəlmə. Gözlə görürüm, ala. Ay, daa, gedirik, uzaqlaşırıq, rol tapamıram. Pus hər gəlsin, hə. Dayan, tapacam sən bura, nara, mən otağımı tapamıram vəbşə. İkinci mərtəbədə, sağda. İkinci mərtəbədə Akula başı, hə, yox, Akula yazmışam burada. Hə, tapdım. Tapdım. Vanna deyə burada bir dənə not var. Nə, Vanuna? Varuna olar, Varuna. Hə, Varuna, o kimdir? O şeydir, bizim son nöqtəmiz səyahət eləməli olduğumuz. Hə, gəl, deyə yazılıb bura. Üstünə rəqəmlər koordinatlar olmalıdır, özü də çox yaxındır. Amma mən götürə bilmirəm də sizə notları. Bir dənə deyə görüm, sən nəyi görürsən bu dəqiqə? Mən bu dəqiqə iki dənə şeyin ikisini də görürəm, sürüşkənin. Onda sən... Bir yuxarı, bir də sol sürüşkənin ikisini də görürəm. Sən gəmini görəndə denən də xəbər elə. Hatta üçün dedim, onları görürəm haradasa. Gözdə, mən bu dəqiqə çünki biraz aralaşdım və kupolun ətrafında... Uyda, nə böyük yeriymiş, hə? Kupolun ətrafında bu dəqiqə sürürəm də, yəni. Hə, gördüm. Rana, vışqan gördüm, mən səni görmədim axı, necə gördüm? Deyə, mənim yemək şıqalan bu qədən böyükdür və mən susam, əslində, mən niyə bal yiyirəm bayaqdan, yemək dibinə qədər var. Gözdə görüm, harada sənəsən. Durbin də var, ha. Aaa! Ay, sən! Gördüm, ala. Nə, biz gəldi, ala, ada gəldi, niyə buraya sütümə, mən balada gəlmək axtarıram. Ala, ayağındakı şəpşibləri çıxar. Bir də bu, elə kreşadan tullan. Cırt. Ara getdi. Akulan qucağına.
Təbrik edirəm. İki dəfə dişlədi də uğraş. Gəldim. Quş, quş. Kimin quşu da o ilə? Quşu zadı başını bırax. Bu nədir bura? Haradasan sən? Su tankı. Bu nə idi? Girdim səri. Hə, girdim. Necə? Ha, nə cür? Nətər? Ha, Elani, buna bax, sağdı. Sən öl sağdı. Xala necəsən? Xanım necəsiz? Burada sən deyir, məni çıxar buradan. Götürdü nə bunu? Hə, götürdüm, götürdüm. İkisini də? Hə. Hə, bu xalanı da götürdü biraz. Deyir, bu böyük nəhəng şəhər Tangrodur. Deyir, üzə bilirdi əvvəldən ki, poxa çıxacaq. Onda deyir, tərk eləməyə çalışırdım. Anadis ağıldadır. New playable character, Tala. O kimdir ola? Opa, deyir ki, mən sənə sizə kömək eləyə bilərəm sizin səyahətdə. Ha, elə, elə, elə. Elani, aha. Yox, tema nədir bu? Bizlə gəlməyəcək indi. Bu yox oldu, bax, gördün? Necə yox oldu, ola buradadır. İndi yaratdım bunu. Buna bax. Bizdən yox. Yo, yo, tema nədir? Oyuna yeni karakter əlavə ediblər bu karakter. Bununla oynaya bilirsən artıq. Amma Tala, Tala gəlir. Üçüncü adam gətirə bilərik oyuna, belə deyim də sənə. Ha, yox, bir dəqiqə, bunun adı Eladır, Elan idi. Bizə Tala gəldi, Tala. Tala gəldi ki? Ha, adı Tala idi. Nə bilim, ola budur, Elan idi. Bu arada sən də şeysən, ha, Mayasan. Ha? Ha, oradan... Bak, burada baba gör, mən aradayım, yuxardayım. Yo, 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 arvadın yanına gəl. Elə buradaydım da, bayaqdan mən də buradan gelirdim. Hədə çıx, gəl bura. Ha. Sən bəs hardan girdin ki bunun içinə? Elə buradan. O pləkəndən də, hə. Aşağıda pləkən vardı, gəl hop. Ha, mən də hop elədim. Bula, burada nələrə əlavə ediblər, hə? Çox da, hə? Bak, pula. Mən bunu istəyirəm, mühərrik kontrolu. 6 dənə titanium ignot istəyir. Circuit bolt. Bolt var, circuit de var. Məndə dedin nəyim yoxdur. Məndə bax bir dənə şey var. Good healing save. Healing save. Ha yox, o can dolduran yaxşı şeydir. Yoxum. Ha ha, yaxşı şeymiş. Yadıma düşdü. Balıqdan bir dənə yey. Xart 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 xart. Bu nədir balaca? Bura titanium ignotun yoxdur 3 dənə. Heç yox, yoxumdur bura. Yalan olar. Bura sad. Gözlə, düz gediriksə onda qoy. Yox, mühərriklər işləmir. Nətər düz gedir amıq. Ha, okean şey çıxıb. Qaldırım da birinci. 1, 2, sən o birisi tərəfdəkilər qoş. Özdə ankarı qaldırıram mələ. Qalxdı bu. Qalxdı, hə, hə qalxdı. Bu necə işləyirdi buradan, hə? Burada, orada yox, qaytar onu, qaytar onu, haysa. Səhv elə, səhv gedir, səhv gedir bura, səhv gedir. İndi? Yoba, indi. Vso. Sof. Vso, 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 otağıma gedim, bir dənə istiqamət götürüm. Deməli, tema nədir? Biz getdik, orada arvadın yanında not var idi. Notda göstərir, hara getmək lazımdır. Bəli, o notları gir gedək. Ay, sağ ol. Külək yoxdur deyə, xalastoyu da gedə bilmirik. Ona görə də mühərrikləri qoşduq. Əvvəllər biz mühərrik yox idi, nə tır gedirdi ya, biz. Hədə, xalastoyu da küləklə. Hə, ala, gəmi nəfis döndür, ala. Aa, gəmi döndürcə, mən də döndürəm, bu nədir? Burad, şeylə də, mühərriklərin istiqamətini dəyiş, vs. Dəyişdiklə də bir. Yox, bir də dəyiş. Bir də dəyişim. Hə. Deməli, hə, bir də dəyiş, çünki döndük də, yəni lazım olan yerə. Ala, ala, ala. Biz zadni xod lazım idi də. Hə, okey, dəyişdi. Dəyişdi mi? Əks tərəfə üzür, brad. Dəyişdi. Dəyişdi, da, dəyişdi. Brad, sağdakı əks tərəfə üzür, məndən sağa. İndi yenə dəyişdim da. İkisi eyni istiqaməti göstərir, yəni. Vso, düzəltdim. Aaa, orada ki dənədir, hə, indi tutdum. İndi titanium ignot lazımdır da, titanium or lazımdır ki, şey eləyim. Bir dənə alət var, düz qoş eləyirsən burada, bütün hamısını şey eləyir. Bir yerdən idarə eləmək olur da. Bir də 4 dənə tək-tək. Bu nə dala? Xaladilnik. Burada xaladilnik üzür, Burad. Zordur, o zordur. Belə şey ilk dəfə görürüm. Nə xadilnik? Valla, hanı xadilnik? Xaladilnik yox, nəsə yek qabdır. Karobka. Sünç. Oha. Decoration package.
Bunu verdim ha. Buna bak. Hediye. Ben dinli sana. Stol. Ah! Kravat düzeldi bilirim. Dayan hala. Kravat düzeltme olur. Ya ben istemiyorum kravat. Gülçemi burada şey var. Yaylı. Stol düzeltme olur. Kravat hanı bəs? Polka, ruk. Biz orada yatırdık bəs. Şeydə yaylı var ya böyle. Ne deyirlər ha bunun adına? Ne deyirlər buna? Laydown. Ne de ola bu? Bildi mi? Ne de? Bilmiştir ne de ola. Diyan kravat hara getdi? Mən niye kravat işləyəmirəm? Diyan hala yeməkləri pişirmək lazımdır. Elimde xarab olacaq. Yoxsa yox idi bu da xarab olmaq söhbət? Xara yox, yoxdur yox. Bu oyundan sevdiğim bir stasi oldu ki, xarab olmayaqdır. Aa, yeməyimiz də bari xeyli. Haa, o kadar iş görmüşük. Şey, bu suları doldurmaq lazımdır. Gözlə mən istiqamət götürmək bizə. Ahtar koyduymuş mu ya? Biz niye yerinde fırlanırıq? O biraz yaxşı sualdı. O sual hoşuma geldi. Diyan, ikisi de eyni gelir. İkisi de bu taraflar. Bu biraz belirliyor. Hep so. Benzin gedir, benzin. Benzin gitmeyin. Deysen benzinin kıymeti neçədir? Qalxıb yeni olub kəlmə. Ay bilə deməyə. Elə maşın sürənlər kimi də danışır. Maşın sürənləri kimi ya. Dən ala notebook hansı? Bu nədir ala? Bu bilə. Belə şey də var burada. Var imiş. O düyməsindən FPS saat göstərirmiş. T düyməsidir. T-dir. Varuna point 42-27 ora getməliyik. Oh. 42-27 yaxşı. Deməli keçən bölümdən xatırladım ki Varuna'ya gəldik, bura gəldik Taganroya. Taganroya gəldik, gördünüz də bir dənə arvad xilas elədik. Vso, ondan da adam yox idi başqa heç kim. Növbəti hədəfimiz arvad təzə çıxıb. Ha, arvad da təzə çıxıb, arvad yox idi yəni. 42-27. Bəli. 42 20. Alıb nə dolar? 7. Heç soldu pollar. Bu nə dala? Ha, 1900 metr o tərəfdə gözdə. Day belə eləyək də biz artıq uzun müddətdir oyunu oynamırıq deyə belə dərinliklə oynamağın mənası yoxdur. Hamıya maraqlıdır bu dəqiqə süjet xəttinin axırı nə olacaq? Çünki final chapter-dır, yəni oyunun sonudur. Ona görə də birbaşa gedək növbəti hədəfimizə. Alınarsa, maraqlı olarsa, tələbat olarsa, necə deyərlər, yenidən raft seriyasına restart verərik. Artıq 2 nəfərlə yox, yəni 3 nəfərlə. 3 nəfərlə ya da 4 nəfərlə, nə bilim, neçə nəfər olursa. 4 olur olacaq. Nə mala? Yəqin ki olur da. Nə isə alsın 3. Nə qədəm çox o qədəm yaxşı. Deməli bizim nəyimiz var? Benzinimiz yetəcəkmi? Benzin tırıq qədərdir. Amma elə yox, mi? Yox deyilmiş, deyilmiş. Sözümü geri alıram. Elə bir şey olur, yəni Amerika işğal edər bizi. Deyə alız da görürəm. Da, mən də burada şkafların birində benzin olmalıydı. Çoxlu. Bir də burada zibil paketi olmalıydı. Onun için atanda... Zibili. Kartuşka çığındırıza atırdıq, hə. Ne atırdıq yadından? Hə, bir də bunlara da ilə, hə. O. Çığındır, kartuşka. Bunların onsa pişməsi sərf eləmir adama. Qoy be. Ana, maraqlısı bir sən nədir? Akula başını da qoymaq olur dayıcı. Allah da düz da nə atıqdı qoyaq. Yumurta qoydum yaxşı. Onda gedə götürəydim. Aa, oh yumurta. Qoydum. Sərf eləyir yumurta. 20 dənə yumurta, 10 dənə yumurta hələ. Vso, doldu dibinə qədər. Ağladı ki. A, bal da lazımdı. Ha, bal da lazımdı. Yadındadır, bal da lazımdı. Qışqırdır çünki onu ona görə. Bal özü daha çox edir deyəsən. Bal da yuxarıdadır, blə, arıçılıq fəaliyyətinlə məşğul oluruq biz, yadından çıxıb. Bəli, bəli, o tarafdaydı. Vab dana burada. Ay da, arılar üçün də çiçək düzəldirdik. Çiçək də yoxdur. Əkməliyik. Çiçək var. Əkməliyik də. Əkməli, gözlə gətirim də. Gözlə bir dəqiqə, ortağa bir dənə girim. Ayə, bir dənə fləkan sərfləm belə, gələk çox qayalıq fləkan. Ay da buna bax. Hər şey şey olub, qutarıb. Burada əkinlər var, pineapple, banana var.
strawberry var, pinecone var. Bunlar hamısı ağaclardır. Güllər necə qutarıb ola? Nə söz qutarıb? Məsələ bir sən nədir? Böyük ehtimal update-dən sonra reset olub. Bütün hər şey. Hamısı gedib. Yəqin gedib onlar. Çünki onlar da qoymuşdu. Ot çat gəl və bura, yoxsa vaid ot. Əvvəla ot eləm təzədir. Yox. Var idi ot. Var idi, var idi. Ağacın içində ot. Ha, qəşəyə halatsa. Bir şey deyim, toxum yoxdur. Yoxdur, ona görə... Adaya getməliyik. Adaya getməliyik. Sən bilirdin bizdə adada şey də var. Magnan Psycho da var. Adada nə də la, qayıqda. Nə? Haa. Bayaq tana bax, qara olan Magdı, qıvrım olan. Uzun olan da Psycho'dur. Çok baba da oturup atlar. Gözde kuşa kimin adı vermişik biraz? Kuşa ad vermemişik. Vermişdi, prosto silinib kalmayıb. Yox da, indi, o, bilmem hamısı silinib, indi mən qaytardım otları. Mesela yavaş gedirik ama gedirik de. Ha, gedirik de işte. Buna bak, hələ, hə, bu pilləkənlər deyilsən, şey, vışqa. Decoration pack mənə də verdi. Nəyirsən onu? Onu açıp şey əlinə alırsan, işarə açırsan da kəşf eləyirsən. Açdım. Burası da deko. Şey, polka, polkanın başqa növünü düzəltdin də elə bilsən. Bir dənə də var burada. Bu nədir? Cupboard. Sən nə varmısan ola? Wow. Mebel. Mebel, brat, mebel tikməklə məşğuluq da indən sonra. Bildim, cupboard, brat. Nə lazım ona? Bir dəqiqə burada ancaq baxlaydı. Ha, onda əslində yoxlamaq olar, niyə də yox? Belə deyirəm, mebel, mebel. Nə bu şey sistem düzəltmişəm mən burada. Mən mebeldən bu aralar çox çəkmişəm. Hə? Hə, ona görə düzəltmək belə istəmirəm. İstəmirəm. Nə qışı ham kuxnamız var ya, indi baxıram. Ay, çox zordur, otaq. Yemək kusturundan tutmuş. Meyvələr, reseptlərimiz var burada, nağdı. Ha, gəl benzinləri götür, ağızda kimi doldu. Benzinlər. Ha, pisi o, əla. Mən nədə görmürəm. A, burada bir dənəsi boşalmaq üzərə, bax. Pisi o, götürdüyüm benzinlər də getdi. A, a, deyil işli gəldik. Yes, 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 ana. Davay, get toxumlar yıx, arıları təzdən diriltmək lazımdır. Arıçılığı. Arıçılıq, bələ. Bu qayıqda arıçılıq inkişaf eləməlidir, başa üçsə, mən də... Bəlkə yataq səhər olsun. Ə, fərqi nədir? Qrap yığdı. Belə baxanda, hə. Axşam bu kula daha qorxu olur falan. Burada qarpız zad var. Ya onlar da şeylə mən... Hə, ananas, qarpız. Ağac da var, əgər qıra bilsək. Nə düşürdü ayaq ağacdan? Ağacdan taxta düşürdü, başqa nə düşürdü? Nə bilim. Mer meyvə, əşyalar zad. Qıraq da onda. Ham, plank, mango, hə, mango gəlir. Mangosunu beğendim. Aha, mən bu da ən problemli şey... Bu nədir? Dəmir or. Ayda, titan or çox çətin tapılacaq, mən elə gəlir. Buna bax, babasil olmuşam, elə deyirəm. Gəl, gəl götür. Öpürəm, mango, ha, şo. Sulu, sulu, bləd. Oy bə. Nə iştahla gidiyor, ürəyim istədi, ey lap. Oraşdı, mən də qarpızı yirəm, mən ürəyim istədi. Düşüm qarpız alım, ala həyətdən. Ayda. Ayda, hətta işim olmaz, hədi qonaq gələrdim, yiyərdik. Ürəyimdən keçdi, ala. Ay, sən çıxıb getmirsən gəminən. Yox. Ay, mən niyə tapamıram? Bir dənə sual verim. Ver. Ankoru qoymuşduq. Yox. Bilə. Zarafat edirsən. Əlmincana zarafat edirsən. Burad, qayığımız gedib. Burad, qayığımız gedib. Qayıq gedib, qabaqdadır özdə. Görürsün. Baba gün çıxan yerə get. Üz. Də
Deyirəm, Akula da yoxdur nəsə, bu nədir? Akula onsuz da yemir qayığı, qayığın hər yerini dəmirləmişəm. Bildim, prosto yenə də qayığı izləyirdi o deyəsən, bizim arxamıza gəlməyib nədirsə. Ay, bu nə, gəmi nə sərf edə bilər. Götürür, gedir də, brat, ankoru qoymamsan, mən qoymamışam, sən qoymamsan. Ay, bu nə, amma dedən getirdi, götür, ona görə mən tez oplandım da, tutulmadım. Bula, sevimiz var isə olmasa? Əptana gəmini görürəm, satıram gəmiyə. Üzə-üzə gedirəm. Başladım, görməyə başladım. Arxamca üz prosta, heç gəmini fırlamağa dəyməz. Yəni... Bula, ayıqı məvcu, halsızam. Çitsən, gözdən də çatım mən, yeməyim yaxşı ki var. Heç olmasa dayandır da yəni. Hə, dayandırım gedim. Ay, böyle, gəmi getir, biz arxası da getir. Raftın yeri bölümündə şu action'a bax da, yəni. Gəlin, gəlin. Biyavırçılıq deyil yeni bölümdə. Uyda, konkret, dərin fəzalar qorxusu olanlar baxmasın da, buna bax. Nətəğə. Qap, qaradı, aşağı. Səndə də qaradı, yoxsa məndə graf parametrinə görədir? Məndə var, ona görə mən baxmıram, brad. Uyda, inansan dibi görmürsən. Brad, məndə o qorxu var, ona görə baxmır. Haqqı. Ay, bu nə? Şkaf görürəm bir dənə orada. Ay, bəla, akula! Söyüş səymə. Sorry, çox pis qorxdum. Mən də qorxdum, hala. Bir anlıq ikinci monitora baxdım, çönən kimi akula. Bəla, çox pis qorxdum. Nəysə, action. Gəl zındır. Action. Satdın gəmiyə? Hə, ay bələ, ürəyim düşdü ala. Hiss elədim. Bir dəqiqə, güləkdəm gül görürsən bir. Niyə? Çünki sırazı bitmir, damıq. Stol kəşf elədim, bir dənə kəşf elədim. Fire basket. Nə basket? Fire basket. O nə işə yarayır? İndi görəcəksən. Belə bir şey çıxmasın. Uyda, nə zor şeydə bu. Ha, bax. 4 dənə ləçək doldurduq. Ayda, bildim, biz getdik gəmi ilişdi axı. Ey, qayaya. Kruq vurmalıyıq biraz. Ay, valinə. At, çatırıq ki 700 metr. Yaxşı, yaxşı. Nəsə, çox gözləyəsi olmadıq yəni. Elə bildim, bu dəqiqə gözləyəcəyik. Lazım olmadı. Gözəl resursları boşaldım bura. Hansı məntiqlə doldurmuşam resursları bilmirəm. Hansı qanunlar. Güllər burada. Ya, bıraxmadan da şeyə qoyaq. Plastik scrap. Gözdə scrap. Yarpaq. Yarpaq. Brat, quş, yiyir çiçəkləri. Döy ona, qoyma. Bu iş yemirmiş. Niyə? Şey yiyir, hə? Orada qoruyucu var da, yaqın onu yiyir. Haa, düzdür. Düz söhbət. Yaxşı söhbət. Balıq qoyaq pişsin. Nə qədər məşyalar var hala. Başım qarışdı ya təmiz. Yaxşı balıq toplamışıq ya biz böyle. Brat, burada da kitab toplusu, burada da kitab. Ana brat. Şey, daha kəşf elədim, kəşf elədim. Kitab kəşf elədim brat, kitab kəşf elədim, haha. Eşk olsun brat, Aristotelsən. Gəl. Gözə görmə, daşlarım zadım var, onları ara boşaldım. Bu nədir, flower colors. Ay, çox şirindir, ev çox şirindir, otaq çox şirindir, nəzətlədi. Öz otağım özümə ləzətlədi brat, deyəməyə bax. Real həyatdakı otağından çox, hə? Bizi mən yalırırsan ki. Acı həqiqət. Benzinimiz qutarır, amma hədəfə çatırıq. Bala. O, çatdıq! Vışqaya bağla! Gömrəm. Xanı. Xanı tərəfdədir.
Düz. Getdiyimiz istiqamətdə. Ha, gördüm. Oy, bu nə vuşqadır la? Neft şeydir, vuşqasına oxşur. Yo, yo, şeydir bu, neft vuşqası deyil. Bina tikəndə var ya, yekə qaldıran kran. Biraz böyle istiqamət dəyişək, belə dümdüz. Bizi burası niyə sola aparır bilmirəm. Sür da sür. Motor nasıl işləmir? İşləyir. Benzin bəlkə qutar. Hamısı işləyir. Ay yox, mən elə gəl. Ay. Bunu qaldır da, buna görə düz getmirik. İndi qaçdım ona. Amma nə bas bağlayırsan. Onda pardon. Dən, düz gedirik amma düz deyil. Nə tərəf? Hara gedir bilmirik də nə. Dəvizəy də sənə. Yox, Deyan, bu suyun altında olmalıdır şəhər. Bəram olsa. Asa pis xəbərim var, suyun altındadır şəhər. Gedərik, nə problem. Xatırladığım qədər. Brat, səhv yerəkdin, heç səhləri. Səhləri bürəkməliydin. Çölə, arıların qabağına. Hana arılar, bax. Burada, bax. Yox, o parnik. Bizim arıçılığımız orada deyil. Yox, o parnikdir. Olsun burada. Hamısına bəs eləyəcək qədər çiçəyimiz var, toxumumuz var. Brat, buna bax, ala. Hoppa, bu nədir, ala? Arxasında yenə var imiş. Deməli, nə qayrıram, babaş? Gedirəm ora, pilləkənin yanına. Pilləkənin yanına da şeydir, dayanırıq. Gözlə, çiçəkləri qabağına əkdim, bunu əkdim, gülləri, milləri. Parnik nədir, brat? Parnik nədir? Başqa şeylər də, ananas zat şeyləmək üçün. Ananası bura olmur, ananası böyük yer əkirsən ancaq. O birisi şeylər, çiyələk zat. Çiyələk də vaydı bu oyunda. Toxumu da var orada bizdə. Bu qədər çox idi, yəni çiyələk üçün şey. Alov şey təzə çıxıb ola. Alov şey nədir, onu mən qoydum bayaq. Ortadakını demirsən? Ortada tongal, üstünə apanıram, öley. Oley. Sonun sonudur, hə bu, bundan sonra qutarırıq. Bundan sonra qutarırıq. Mm-hmm.